Halal qidaları əldə etməyi arzulayan vətəndaşlar bu qidaları beynəlxalq səviyyədə tanınan sertifikatlaşdırılmış müəssisələr tərəfindən əldə edə biləcəklər. Belə ki, artıq Azərbaycanda Qida Təhlükəsizliyi İnstitutu tərəfindən halal sertifikatlaşdırılma prosesinə başlanılıb. Proses çərçivəsində iri və xırda buynuzlu, o cümlədən qanadlı heyvanın kəsimini, kalbasa, sasika və balıq, süd və süd məhsullarına əlavə edilən qatqı və qida əlavələrinin halallığını təsdiq edən sənədlər təqdim edilməlidir. Orqan tərəfindən təqdim ediləcək sertifikatın beynəlxalq səviyyədə tanınması və həmçinin orqanın akreditasiyadan keçirilməsi məqsədi ilə artıq Türkiyə Respublikasının halal akreditasiya qurumuna müraciət edilmişdir. Artıq bizim web saytda təkmilləşdirmə işləri həyata keçirilir, hansı ki, qida subyektləri öz müraciətini daha operativ və asan formada edə biləcəklər. Halal qidaya dair ümumi tələblərlə bağlı ətraflı məlumat və qiymət siyasəti ilə bağlı məlumatları ictimaiyyətə təqdim edəcəyik.